Bu il Avropa oyunlarıyla bağlı buraxılış imtihanlarını vaxtlaşdırılacaqmı? Qəbul imtihanları bizdə ötən il 2004-cü ildə may ayında əvvəlkilərin məzunları üçün, iyul ayında isə həmin il orta məktəbi bitirən və ali məktəbə sənəd verən abituriyentlər üçün keçirilirdi. Bu ildə yeni qaydanın gözlənməsi nəzərdə tutulur. Amma hələ qrafik müəyyən olunmadığı üçün nəsə demək çətindir. İyun ayında keçiriləcək buraxış imtihanlarının qrafikin təsdiq olunan zaman əlbəttə ki, Avropa yay olimpiya oyunlarının keçirilməsi qrafiki ilə uzlaşdırılması nəzərdə tutulubdur.